İşki öldürüblər, sevgi məhv olur. İşki öldürüblər, sevgi məhv olur. Xəyalət son zaman düşübdü dəvə. Öz də yaxşı bir üsul tapıblar. Deyirlər bağışda, adisə. Bu dünya hiləgər qoca qadındır. Bu şah Süleymanın taxtını alıb. İnsanı öyrədir xəyal qurmağa. Bir də ayılırsan vaxtını al. Nə olar? Nə olar? İncitmə yenə mən ürəyim. Hardan götürmüsən, apar qoy yerinə. Oynan onunla oyuncaq deyil. Salıb sındırarsan neynərəm sonra? Ver. Ver mənim ürəyimi, verim yerlərə. Tufanlar qoparsın vahiməli səs. Ya da ver ürəyimi atım dənizə, dünyanı su bassın, boğulsun ərkiz. Ver mənim ürəyimi. Ver mənim ürəyimi qoşun buluda. Orada şimşəklərlə əl-ələ verə. Sevgimin yaxşı asimanlardan yanıb damla-damla səpilsin yerə. Ver. Ver mənim ürəyimi, ver mənim ürəyimi dağlar saxlasın. Görün bir saniyə dözə bilərmi? Ya da qoy ürəyimi dəvə verinə, görün bir addımla gəzə bilərmi? At mənim ürəyimi, at mənim ürəyimi taftala, üstündən keç, eybi yox. Qürulum sınsa da ürəyim sınmaz, nə olar canın sağ olsun, heç eybi yoxdur. Nə olar, canın sağ olsun, heç eybi.